Mən. Hər halda biz soy keçirdiyimiz qəzadan sonra məscid üçün məkan qurduq. Haqlayacaqsan görə. Allah şi! Dağa yer kimi bir dayağ, tekan yaradıb Allah. Zahirindən baxanda da xara, insan hara? İnsan görər mi dağı çəkilməzəkənara? Hələ ki zirvəsinə dağ var ayaq dəyməyib. Heç kəsin qarşısında nə də ki baş əyməyib var küllüyüm vurasan saatlarla başından mümkün olmaz qoparmaq dırnaq boyda daşından görünən tərəfi də yer üzərində dağın özü boyda dayağı altında durpağım dağların qırğı var dağlarım var vuqarı vətəni qorumağa amma yox ixtiyarı belə insan tək həyatda fəali müxtar deyil can qurban eləməyi də küllə ixtihar deyil canlar feda etdilər mübarizlər fəridlər adicə bir torpağı vətən etdi şəhidlər şəhidlər də torpağı vətən edib qoruyan onların varəsində nələr söyləyir Quran ölü demə şəhidə Quran deyir diridir əbədi cənnət əhli seyidlərdən biridir qiyamətin günündə dağlar olmayacaqlar Onlar toz şəklində göyə soğurulacaqlar, digərki şəhidlərə izin veriləcəkdi. Şəhid istədiyinə şəfayət edəcəkdi. Necə ki yurduğunda sifər oldu canı ilə behişdə tərənnəcəy şəhidlərin qanı ilə. Əqidəndə olarsan sən möhkəm qayadan da daş qopara bilərsən ən möhkəm qayadan da. Amma İmam Hüseyni danaqətə etdilər. Yandırıp xeymələrin yerinə yeksan etdilər. Əbəl fəstək qardaşın yüz yerə toxradılar. Alt aylıq əskəri qoynunda oxladılar. O qədər incittilər əhline, ayalını. İlahi dən çəkmədi bir can xeyalını. Baş gözündən axan qan süzüldü tapanına. Zerrə mümkün olmadı qopatmaq imanımdan. Dağlar insan fərqini özün seç. Özünə safladenin dağları insanları dağı insan qoruyur nə ki dağlar insanı dağ yox insan verir də dağlar yolunda can torpağın uğrunda əgər ki ölən olmaz o torpaq çiçək açmaz o torpaq vətən olmaz